Hepimiz bile bile. Canlı musiqi proqramı Özel Akustikdə bu dəfə. Mən susun, gözlərimə baxa baxa. Gənc istedad Hüseyin Əliyev. Unut məni, unutmağa nə var ki? Sən özündən umudulan qadınsan. Retro musiqi ilə nostalji duyğular. Hər günün nə bilinən bir fəndan var. Kazım Sübhan ilə Özəl Akustik, ARB TV-də. Verilişin baş sponsoru Berga Çayları. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Verilişin sponsoru Liv Bonadea Sonsuzluq Mərkəzi. Özəl Akustik. Biz sizi Özəl Akustikdən salamlayırıq. Hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Doğma ARB TV-yə baxırsınız. Bu axşam yenə də gözəl bir axşam yaşayacaqsınız. Fərqli bir həftə sonu izləmiş olacaqsınız. Özəl Akustikdə inkişaf etməkdə olan Azərbaycan musiqisində yeni səs, yeni isim Hüseyin Əliyev. Bugün müxtəlif janrları özündə birləşdirən mahnılarla, repertuarı ilə Özəl Akustikdə qonaqdır. Axşamınız xeyir olsun, biz başladıq. Sözlü.
Hüseyin, mənə söz ver ki, bugün çox yaxşı proqram olacaq. Söz verirsən. Axşamınız xeyir olsun. Hər vaxtın xeyir olsun. Sizləri salamlayırıq. Efir qarşısında eləşən, bizi sevərək izləyən hər kəsin axşam xeyir olsun deyirik. Söz veririk ki, söz verirsiniz. Bu axşam həm tamaşaçılar üçün, həm sizlər üçün yaxşı bir axşam olacaq. Bu çox məşhur bir mahnıdır. Nadir Qafarzadənin repertuarından tamam ilk o pop janrında ifa etmişdi, amma siz tamam başqa əsl akustik, özəl akustik formatda uyğun olaraq ifa etdiniz. Dəyərli musiqiçilər də hamınız xoş gəlmisiniz. Sizi özəl akustikdə görməyə çox şadam. Hüseyn Əliyev Azərbaycanda keçirilən bəstəkar və xalq mahnılarından ibarət yarışmada Milli Səs, elə deyilmi? Yarışmasının üçüncüsü olub. Mən ümid edirəm ki, Hüseynin adını hələ çox eşidəcəksiniz. Çünki əgər bir müsabiqədə üçüncü yerə gəlib çatıbsa, indi ilk ifasından artıq onun səs imkanlarını duymuş olduq. Demək ki, gələcəyin sevilən, seçilən sənətçilərindən biri olacaq. Hüseyn, biz proqram boyu səni daha yaxından tanıyacağıq. Amma istərdim ki, bizim dəyərli musiqiçilərimizi təqdim edəsən, çünki çox gözəl müşayiət etdilər. Mən də öz növbəmdə təşəkkür edirəm müzik qrupuna, bədii rəhbər Samir Səlimov Tarda. Çox gözəl. Piyanada İftixar müəllim, Qarmanda Razi müəllim, Pərviz Kamançada, ritim alətlərində və yaxud Nağarada Vəfadar qardaş və öz adaşım bas gitarada Hüseyn, həm də Əliyev. Yalnızca bir də bek vokalçımız da var. Xanım Fidan xanım Əliyeva. Çox yaxşı. Və Hüseyn Əliyev. Hüseyn, sən çox mədəni və çox tərbiyəli bir insansan. İndi bunu mən hiss edirəm səndən. Amma bizim sənət, bu musiqi aləmi, biraz, mən demirəm ki, yolunu az, yox. Amma biraz istəyir ki, sən ondan tələb edir ki, biraz diribaş olasan, biraz, belə deyim də, ünsiyyətdə olmağı bacarasan. Bilirsən, biraz dilini işə salasan. Bilirəm, bu sənə tərbiyəndən irəli gəlir, bu sənə abur həyandan irəli gəlir. Amma gələcəkdə bu dediklərimi mütləq nəzərə al. Təqdim etdin musiqiçiləri və istəyirəm ki, bir daha və bir daha yenə gözəl bir musiqi nümayiş etdirəsən. Əslində, bir şey deyim, müğənnilərin işi oxumaqdır. Onlar danışmaya bilərlər. Onlar elə bir mahnı oxuya bilərlər ki, handa bir danışana, yəni ki, bəs edər. Ona görə də sən oxu, oxu və yenə də oxu. İfa edəcəyimiz mahnı Eza xanım İbrahimova bəstəsi olan Sən yadıma düşəndə olacaq. Fərqli aranjmanda dediyim kimi, mücrü qrupunun köməkli ilə böyük məmnuniyyətlə. Mən bu arada deyim ki, qrupunuzun adı da çox maraqlıdır. Mücrü. Mücrü. Mücrüdən nələr çıxacaq bugün? Bəli. Bunu biz irəliyən dəqiqələrdə də biləcəyik. Buyurun, əziz musiqiçilər, buyurun. Sən yadıma düşəndə gül açar dünya gülə aləmə nur səpilə sən yadıma düşəndə gecə olsa gecə olsa ay çıxar qaranlıqlar çəkilər qaranlıqlar çəkilər gecə olsa ay çıxar, ay çıxar qaranlıqlar çəkilər qaranlıqlar çəkilər gün olar, gündüz olar, gündüz olar şəfək göyər biz dünya bir dünya qovuşar, dünya qovuşar sevinç dolu yüz dünya gün olar, gündüz olar, gündüz olar şəfək göyər biz dünya bir dünya qovuşar, dünya qovuşar sevinç dolu yüz dünya sesim sənə çatır sən yadıma düşəndə kaşın sənə yetər kaş sesim sənə çatır mən yadıma düşəndə
hayata, sevme üçün hayata. Sevme üçün hayata, gün olar gündüz olar gündüz olar. Şefek yer düzün ya, bir dünya buluşar dünyamı buluşar. Sevinç dolu yüzün ya, gün olar gündüz olar gündüz olar. Şefek yer düzün ya, bir dünya buluşar dünyamı buluşar. Sevinç dolu yüzün. İkimiz bile bile neden bele kalktık sene, gözyaşımız dönüp sene. İndi günah ne sendedir ne bende. Her ikimiz bile bile neden bele kalktık sene, gözyaşımız dönüp sene. Təşəkkür edirəm Mücrü qrupuna və əlbəttə ki sənə iki gözəl mahnı ilə Sən yadıma düşəndə və indi günah nə səndədir, nə məndə mahnısı ilə efirimizi biraz daha bəzəmiş olduz. Hüseyn, neçə yaşın var sənin? 23. 23. 23 yaşım var. Çox gəncsən, inşallah sənin gələcəyin qabaqdadır, üzərində çalışmalısan. Biraz məlumat verə bilərsən mi musiqiyə gəlişinlə bağlı? Bu işin təhsili var mı? Bərdə şəhərində doğulmuşam. Harada? Bərdə şəhərində doğulmuşam. Orada musiqi təhsilini bitirdikdən sonra Şuşa Humanitar Kollecində, Abgül Mirzəliyevin sinifində xanəndəlik, muğam ixtisası üzrə təhsil almışam. İndi hal-hazırda Milli Konservatoriyada 3-cü kurs tələbəsiyəm. Çox yaxşı. Estrada üzrə. Respublikamızın xalq artisti, dəyərli sənətkarımız İlqar Muradovun sinifində
təhsil alıram. Çox yaxşı. İndi hal-hazırda yaşının və seçəcəyin yolun elə bir astanasında sanki qərar verməlisən. Hansı tərzdə oxuyacaqsan, ümumiyyətlə kim olmaq istəyirsən, xanəndə mi olmaq istəyirsən, pop müğənnisi olmaq istəyirsən, bilmirəm, muğam ifaçısı olmaq istəyirsən, kim olmaq istəyirsən, Hüseyin? Çətin sual olmadı? Biraz çətin oldu. Məsəl üçün, düzdür, elə ifaçılar var ki, bundan öncə keçirilən Xalq Ulduzu mahnı müsabiqəsində iştirak edib, amma bugün ölkənin pop müğənnisidir. Və yaxud da ki, elə ifaçılar var ki, Yeni Ulduzda iştirak ediblər, yəni estrada mahnı müsabiqələri yarışması. Amma bugün xanəndəli ilə məşğuldur. İndi onun düzdür, təhsilin önəmi var, amma gələcək də bunu göstərəcək, yəni kim olmaq istəyirsən. Amma sənin öz düşüncənə görə? Müasir və klasik estrada ifaçısı. Müasir və klasik başa düşdüm. Abbas Bağırov. Məsəl üçün, hə? Amma Zamiq yox. Olar. Yaxşı, biz birazdan bizim utanğac qonağımızla söhbətimizi davam etdirəcəyik. Hörmətli tamaşaçılarımız, siz özəl akustika baxırsınız. Mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət dadlı, ləzzətli Berqa çaylarından gedir. Berqa haqqında sizə çox danışa bilərəm. Berqa Azərbaycanın ən çox içilən, ən məşhur çaylarından biridir. Yəni, Berqanı tanınmayan yoxdur. Hər gün evdə, ailəmizdə Berqa dəmlənir. Ən gözəl günlərdə ən özəl qonaqlarımıza süfrə açmamışdan öncə bir çay təqdim edirik. Bu çay Berqa olsa gərək. Çünki əhvalı düzəldir. Çünki dadlıdır, ləzzətlidir. Qoxusuna isə söz ola bilməz. Berqa əhvalınızı dəyişdirəcək. Nuş olsun. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chips-dərdir. Azərbaycan məhsulu, Azərbaycan brendi olan Chipsim Chips-ləri doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilir, Qəbələdə hazırlanır. Biz öz gözümüzlə şahid olduq bu chipslər necə hazırlanır, kartoflar necə yuyulur, necə təmizlənir və necə qızardılır və qablaşdırılır, əl dəymədən qablaşdırılır. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə nuş olsun. Verilişimizin sponsoru isə Liv Bonadea Sonsuzluq Mərkəzidir. 2022-ci ildən sağlamlıq sahəsində peşəkarcasına yüksək xidmət göstərən Liv Bonadea Sonsuzluq Mərkəzi sizin yolunuzu gözləyir. Hörmətli valideyn arzusunda olmaq istəyənlər, hamiləlik boyunca, eyni zamanda riskli hamiləliklər zamanı da siz Liv Bonadea Sonsuzluq Mərkəzinin peşəkar komandasına inana bilərsiniz. Onlar sizi övlad arzusuna qovuşduracaq. Bugün çox təəssüf hissi ilə bildirmək istəyirəm ki, bəzi ailələrdə hələ ki övlad səsi eşidilmir, amma eşidilə bilər. Əsas odur ki, inanın, arzularınıza inanın və Liv Bonadea Sonsuzluq Mərkəzinə müraciət edin. Verilişin baş sponsoru Berqa çayları. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Verilişin sponsoru Liv Bonadea Sonsuzluq Mərkəzi. Özəl akustik. Doğma ARB TV-də reklamlar bitdi. Özəl akustik davam edir, hörmətli tamaşaçılar. Bugün sizə gənc istedadı evinizə qonaq gətirmişik. Özəl akustikdə Hüseyin Əliyev və onun peşəkar musiqiçi dostları. Bir daha hamınız xoş gəlmişsiniz. Rəhdən salamıram sizi. Davam edək reklamlardan sonra. Özəl akustik musiqi proqramdır. Daha az söhbət və daha çox musiqi. Özə bilirəm ki, xüsusi hazırlaşmışsınız bu proqrama. Ona görə də buyurun, biz sizi eşitməyə hazırlayın. Musiqisi və melodiyası Gümanə xanıma məxsus olan, unudulan qadın səsləndirəcək özəl olaraq. Nə gözəl. Özəl akustik üçün. Mən də salamlıram Səddam Laçını. Çox istedadlı bir insan, şair və bərabər çalışırıq. İşlərində uğurlar arzuluram. Bir də onu təbrik edirəm. Düz bir həftə bundan öncə onun toy məclisi idi. Siz oradaydınız? Bəli. Çox gözəl. Çox gözəl. Bəli, təbrik edirəm bir daha. Allah xoşbəxt eləsin. Buyurun. Buyurun. Kurban olun derdine, unut beni.
unutmağa ne var ki? Bir bahçada gül olsan da sonunda leçey leçey ne var ki sen özünden umudulan kadınsan unut beni unutmada ne var ki sen özünden umudulan kadınsan. Gözəl mahnıdır, həqiqətən də. Səddamın da həzin qəlbindən, kövrək qəlbindən gözəl bir şeir parçası dinləmiş olduq. Təşəkkür edirəm. Müsabiqə bitdi. Bitdi. Bir təcrübə oldu sənin üçün. İllər sonra dönüb arxaya baxanda, yaradıcılığında həmişə bax, bu yarışma, musiqi yarışması bir qırmızı xətt kimi gəlib keçəcək. Bugün Azərbaycanın çox məşhur müğənniləri var ki, onlar da mahnı müsabiqələrindən tanınıblar. Amma, məsəl üçün, Sevda Yahyayeva yeni ulduz, Günay İbrahimli yeni ulduz, Azad Şabanov yeni ulduz, Çingiz Mustafayev məsəl üçün də götürək Hüseyin Abdullayev Akademiya, daha sonra Akşın Abdullayev Akademiya, Gülay Zeynalı Xalq Ulduzu və s. və ilahır, yəni siyahını artıra bilərəm. Müsabiqə bitəndən sonra isə biraz mən bir çoxundan müsahibə almışam və deyirlər ki, biraz boşluğa düşürük. Çünki hər həftə efir, böyük sənətkarlardan müsbət rəylər, üçüncü yer. Səndə necədir müsabiqədən sonraki durumun, halın? 4 ay müsabiqə sürdü və burada bir məktəb oldu demək olar ki, mənə də müsiflərimizdən, dəyərli sənətkarlarımızdan gözəl rəylər almaq və gözəl musiqilər təqdim eləmək mənim üçün çox xoş oldu, çox gözəl oldu.
və xalqımızın, məni sevənlərin səbəbinə göndərdiyi SMS-ə görə üçüncü yer oldum, üçüncü yerin sahibi oldum. Və onu da qeyd edib ki, bu yaranan boşluqlarda biz məşqlər edirik, dərslərimizdə iştirak edirik. Daha çox üzərimizdə çalışırıq. Ümumiyyətlə, çalışmaq lazımdır. Yəni, müsabiqə bitdi artıq. Yəni, onun stresini, onun depresiyasını yaşamağa gərək yoxdur. Bitdi, bir təcrübə idi. Hər şey bir gün başlayır və bitir. Ona görə də sən daim öz üzərində çalış. Oradan gələn stimuldan gələcəyə doğru iri addımlarla. Davam edəkmi? Hüseyin, yenə səndən gözəl bir mahnı eşitmək istəyirik bu axşam. Sonuncu mahnımız olacaq bir balaca da. Bayat Şiraz muğamına toxunacaq. O zaman sağolaşırıqsa, o zaman bu sənə sonuncu mahnımız Dumanlı Təbriz piyesindən Gönçələb xanımın mahnısı olacaq. Çox yaxşı. Mən səni əli boş yola salmaq istəmirəm. İcazə ver, mən sənə verilişimizin baş sponsorundan dadlı ləzzətli bu proqram boyu bizim əhvalımızı daha yaxşı edən Bergə çaylarından hədiyə edim. Sənindir, müttəkidən də özünlə apar. Hanı deyirsən, məşq edirik, məşq zamanı özünüzə yaxşı fasilələrdə Bergə çay dəmliyin ki, əhvalınız yaxşı olsun və məşqi başqa bir əhvalda davam etdirəsiniz. Berqa Azərbaycanın sevilən çayıdır, müxtəlif çeşidləri var, hər kəs öz ağız dadına uyğun çayları seçə bilər. Məsəl üçün, Dream çayları meyvəli çaylardır, qoxulu çaylardır. Fil çayları da eyni zamanda. Daha sonra jasmin çayları var, hansı ki Berqanın ən sevdiyim çeşidi məhz jasmin çayıdır. Yuxuya dalmamışdan öncə özünüzə yaxşı bir jasmin çayı dəmləmiş olsanız, elə yuxuya rahat, sakit dalmış olacaqsınız. Berqa əhvalınızı dəyişdirəcək. Bir hədiyəm sənə daha var. Verilişimizin xüsusi sponsorundan Azərbaycan məhsulu olan Chipsim chipsləri, tam təbii kartofdan hazırlanan Chipsim chipslərinin də müxtəlif dadları var. İndi sən bilmirəm, hansı dadı sevirsən. Məsəl üçün, Chipsimin sadə, yağsız sadə chipsləri var. Pendir dadında olan chipslər bir başqa ləzzətdir. Yeni dad daxil olub, lime dadında chipslər. Xama və soğan ən sevdiyilərindəndir. Bir sözlə, hər bir çeşidi Chipsimin gözəldir. Biz elə özəl mediada da tez-tez komandamızla birlikdə Chipsimdən dadırıq. Nuş olsun, bundan da sənə hədiyə edəcəyim Chipsimdən. Çox sağ olun. Qəbul et bizdən. Təşəkkür edirəm Mən sənə. Mən də öz adımdan və dostlarım adından sizlərə yaratdığınız şəraitə görə özəl medianın bütün kollektivinə siz olmaqla və ARB televiziyasının rəhbərliyi olmaqla təşəkkür edirəm. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılarımız, siz bir özəl akustika baxdınız, maraqlı və səliqəli bir proqram idi. Çünki qonağımız özü də məhz bu cür insandır, mədəni və səliqəli. Növbəti həftə yenidən görüşmək ümidi ilə gecəniz xeyirə qalsın. Boy gülsün eşkı.
Çeker kırış gece han, sen sürürdün onda sefa. Sen sürürdün onda sefa. Ben çekerken eş gece haş. Uzun değildir bu hayat çözüm fına. Oy gülsün eşkin mekayına. Çok uzun değildir bu hayat çözüm fına. Oy gülsün eşkin mekayına. Seni sevsin, hak sevse senetkarını ona da batabilmez. Bakir ele bir dur yarat, hak seni sevsin, hak sevse senetkarını ona da batabilmez. Ay aman ay. Gider
gözün gider gözün. Beni heyran gözler eder gözün. Bulak üstte gider gözler gider gözün. Beni heyran gözler eder gözün. Bulak suyu serin gözün. Serin olma bari. Serin olma bana, serin olsan sana gider, eşkin ağlar. Serin olsan sana gider, eşkin ağlar. Baş sponsoru Berga çayları. Verilişin xüsusi sponsoru Chipsim chipsləri. Verilişin sponsoru Liv Bonadea sonsuzluq mərkəzi. Özəl akustik.